Dünyanın ilk mRNA ağciyər xərçənginə qarşı peyvəndi Türkiyədə daxil olmaqla 7 ölkədə xəstələr üzərində sınaqdan keçirilməyə başlanılıb. Mütəxəssislər bu peyvəndi minlərlə insanın həyatını xilas etmək potensialını təməl qoyma kimi xarakterizə edir. Ağciyər xərçəngi dünyada xərçəng ölümlərinin ən çox görülən səbəbi kimi tanınır və hər il təxminən 1,8 milyon insanın ölümünə səbəb olur. Xüsusilə şişlərin yayıldığı inkişaf etmiş mərhələlərdə sağ qalma nisbətləri olduqca aşağıdır. İndi mütəxəssislər bədəndə xərçəng hüceyrələrini tapıb öldürməyi və onların geri qayıtmasının qarşısını alan yeni peyvəndi sınaqdan keçirir. BNT-116 kimi tanınan və BioNTech tərəfindən istehsal olunan bu peyvənd, ağciyər xərçənginin ən çox yayılmış növü olan kiçik hüceyrəli olmayan ağciyər xərçəngini müalicə etmək üçün nəzərdə tutulub.